Müşri rayon Yarvaz bələdiyyəsinin saxta qanunsuz torpaq satışlarıdır. Heç bir sənədləşmə aparılmadan qanunsuz formada satılan torpaq sahəsində bu gün qanunsuz tikinti işləri aparır. Kanalımıza İmişli rayon Məhəmmədli kənd sakini Yadigar Muxtarov müraciət edərək bildirir ki, onun həyətyanı sahəsinin yanında olan boş torpaq sahəsini saxtakarlıq edərək bələdiyyənin satdığını və orada aparılan tikintinin onun giriş çıxışına əngəl yaratdığını deyir. Şikayətçi bildirir ki, İmişlidə bələdiyyə saxta yollarla torpaq sahələrini satdığını və bunu isə örtbastır etdiyini qeyd edir və üzünü aidiyyəti qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam, mən Muxtarov Yadigar Toxidoğlu. Müşri rayon Məhəmmədli kəndində yaşayıram. Bu əksəriyyət hallarda yerlərdə məmur öz başınalığının yaratdığı problemləri nəzərə alsaq, mənim də problemim məmur öz başınalığından yaranan bir problemdir. Müraciətin mövzusu Müşri rayon Yarvaz bələdiyyəsinin saxta qanunsuz torpaq satışlarıdır. Belə bir faktla bugün mən özüm qarşılaşmışam. Belə ki, mənim həyətyanı sahəmin kənarındakı torpaq sahəsi, boş torpaq sahəsi, başqa bir vətəndaşa saxta yolla satılmışdır. Heç bir sənədləşmə aparılmadan qanunsuz formada satılan torpaq sahəsində bugün qanunsuz tikinti işləri aparır. Və aparılan tikinti işləri də mənim həyətyanı sahəmə gələn yolun giriş çıxışına mane olur. Bu halla bağlı bələdiyyəyə dəfələrlə etdiyim müraciətlərə baxmaraq, bələdiyyə bu faktı örtbasdır etməyə çalışır. Şifahi rəsmi yazılı formada etdiyim müraciətlər bu günə kimi hələ ki bir fayda verməyib. Yuxarı dairələrə də ötürülən saxta məlumatlarla bələdiyyə bu faktı hələ ki örtbasdır etməyə çalışır və nail olur. Belə bir deyim də var ki, cinayəti bilib gizlədən də özü bir cinayətkardır və bunu əlimdə rəhbər tutaraq zəbt olunmuş torpaq sahəsini, qanunsuz yolla zəbt olunmuş torpaq sahəsinin aşkara çıxarılmasına çalışıram və çox xahiş edirəm ki, siz də bu yolda mənə kömək edəsiniz. Məmur öz başınalığına son qoyulmalıdır. Rüşvət müqabilində satılmış, zəbt olunmuş torpaq sahəsi aşkara çıxarılmalıdır.